Değerli dostlar, 19 sentyabr antiterör ameliyatında, 24 saatlik antiterör ameliyatında ağır travma almış, başına hissen yaralanmış Qasımov Hacalı Tahiroğlu bu günləri şahidə də uzaldı. Hal-hazırda şəhidimizin dəfn mərasimində. Tovuz Turan Şəhid Aliləri Birliyinin təşkilatçılığının Azərbaycanın üç bayrağı, bayrağı dalğalandırılmaqdadır. Şəhidimizi hərbiçilərimiz Tovuz rayon polis əməkdaşları çinində daşıyır. شورا هاك وسيادة هاك والميزان هاك وتدين كتب هاك والجنة هاك والنار هاك والنساء آتي اللهم صل على محمد وآل محمد وأجل فلجه اللهم Hayat, hayat, ne olur Aykan uyan, Aykan, Aykan uyan, uyan arkadaş, uyan arkadaş, uyan arkadaş, uyan arkadaş, ne olur uyan, ne olur, başladı, bağlı dolu. Ne olur, ne vicdansızda. Hem sanki koyardık koranımdan, ne olur. Esas granat yok. Salafan zaten çok bu salafan sahası. Ay hadi derdim abi. Vətənlər, hörmətli şəhid ailələri, qazilərimiz. 2023-cü il 19-20 sentyabr tarixlərində düşmən təxribatının qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin həyata keçirdiyi lokal antiterror tədbirləri zamanı baş nahiyəsindən ağır yaralanaraq Silahlı Qüvvələrin baş klinik hospitalında müalicə olunan müddətdən artıq xidmət hərbi qulluqçusu Qasımov Hacəli Tahiroğlu 28 yanvar 2024-cü ildə dünyasını dəyişərək şəhidlik zirvəsinə ucalmışdır. Mən ilk öncə rayon icra hakimiyyəti başçısı hörmətli Məmməd müəllimin adından şəhidin valideynlərinə, ailəsinə, yaxınlarına dərin hüzünlə başsağlığı verirəm. Onlara Allahdan səbir diləyirəm.
Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Eyni zamanda bildirmək istəyirəm ki, Qasımov Hacəli Tahiroğlu hələ 2020-ci ilin 27-ci sentyabrdan başlayaraq Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 44 günlük haqq savaşında döyüşlərə atılmış və 9 Azərbaycan Respublikası Prezidentinin 9 medalıyla təltif olunmuşdur. O, vətənə olan sevgisi Hacəlini xidmət müddətini davam elətdirməyə sövq eləmiş və bugün biz şəhidimizin dəfn mərasiminə toplaşmışıq. Mən şəhidin valideynlərinə bildirmək istəyirəm ki, şəhidlərimiz heç zaman unudulmur. Necə ki, dövlət var, dövlətçiliyimiz var, onlar dövlətimizin qayğısı ilə tam əhatə olunacaqdır. Allahdan bir daha bütün şəhidlərimizə rəhmət diləyirəm. Bu uğurda, vətən torpağı uğrunda yaralanan qazilərimizə şəfa diləyirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mənə gözlə, ana. Ne olur,
Allah'ım var ya. Allah'ım var ya.